esas məqsəd bizim ərazilərimizdə təbii sərvətlərimizin talan olmasının qabağına alınması. Əfsuslar olsun, bütün bu illər ərzində işğal altında qalmış ərazilərdə vəhşilik və demək olar ki, təbiətimizə qarşı ciddi qətarlıqla təbiətin qırılması baş vermişdi. Həm meşələrə, faunaya, floraya aid olan çaylarımıza, yataqlarımıza. Ona görə də onun hər bir bu cinayətin, hər bir bu halların monitoring keçirilməsi vacibdir, olunacaqdır da. Əminəm ki, bütün tələblər, hansı ki Azərbaycan tərəfi irəli çəkibdir, onların üstündə ciddi işlər davam etdirilir və biz onlara nail olacağıq.